Selamünaleyküm. Axır günlərdə erməni sərhədində yenə atışma olub, yenə yaralılarımız var, yenə erməni təxribatı var və mənim üçün ən təhlükəli olan bir görüntü ermənilərin paylaşdığı bu görüntüdür. Bizim hərbi texnikalarımız, hərbi avtomobillərimiz şəxsi heyətlə birlikdə Zod yatağının yaxınlığındakı postlara qalxırlar və bu görüntüyü ermənilər çəkiblər. Yəqin ki, siz də görübsüz bu videonu. Həmin bizim texnikalardır. Top qurğularıdır, şəxsi heyətlə birlikdə rəhbərlik avtomobilləridir. Burada gördüyünüz kimi eyni anda 5 hərbi avtomobilimiz içində şəxsi heyət, yəqin ki, zabitlər və əskərlər dolu maşınlarla erməni müşahidəsindədir. Bu videonun çəkildiyi yer 4300-4500 metr məsafədən çəkilibdir. O yeri mən xəritədən sizə göstərərəm. Bu görüntü nə deməkdir? Ermənilər bunu çəkib göstərməklə nə demək istəyir? 5 kilometr, 6 kilometr vuran daşıyıcı qurğular var. Onların bir atışı bu avtomobillərin daxilində olan hər bir şəxsi şəhid etməyə qadirdir. Yəni, 5 dənə burada hal-hazırda hazır silahları olmuş olsaydı və atəş açmış olsaydı, Allah uzaq eləsin, çox sayda şəhidimiz olmuş olardı və bu, böyük bir faciəmiz olardı. Və bu, hər gün, hər saatda bizim ordumuzun getdiyi yollardır. İstifadə etdiyi yoldur. Mən sizə indi həmin yolun yeri göstərim, həmin məsafəyi göstərim və öz iradlarımı bildirmək istəyirəm həmin məsələ barədə. Gördüyünüz ərazi Kəlbəcər ərazisidir, sağ tərəfdə. Sol tərəfdə isə Zod yatağı tərəfdir. Burada yerləşən önəmli bir yol var idi Kəlbəcər ermənilərdə olan vaxtı və həmin yolun şərti, sərhəd boyu həmin yol kəsilib, səngər qurulub, sağ tərəfində Azərbaycan ordusu, sol tərəfində ermənilər öz postlarını qurublar. Həmin erməni postları, baxın, bu həmin yüksəkliyin, sərhədin sıfır nöqtəsində, hətta biz tərəfə keçəcək hissələrində bu ermənilər özlərinə hərbi mövqeylər qurublar, hərbi postlar qurublar və bu boy və boy gördüyünüz kimi burada davam edir. Həmin postlarda ermənilər kameralar qururlar, müşahidə kameraları qururlar. Gördüyünüz kimi bu kamera vasitəsilə bizim Zod istiqamətinə və Kəlbəcərlə Ermənistan arasında olan sərhəddi qoruyan sərhəd qurumlarımızı təminat yoludur və bu təminat yolu ermənilərin tam müşahidəsi altındadır. Burada heç bir erməni olmasa belə ermənilərə görüntü göndərən bir neçə kamera bura qoyulsa belə bütün hərbi daşmalarımız, yollarımız, əskərlərimiz bu yolda çox böyük təhlükə altındadır. Mənim ordumuzun rəhbərliyinə, dövlətimizin rəhbərliyinə qarşı bir xahişim, bir yalvarışım, əskərlərimizi, ordumuzu qorumaq xətirinə bir istəyim var ki, bu postları ya danışıq yolundan mı, ya təzik yolundan mı, sıfır nöqtəsində olan sərhəddən 1 kilometr, 2 kilometr buradan uzaqlaşdırsınlar ki, sabah yerləşən Kəlbəcər, başqa kəndlər ermənilərin müşahidə altında, nəzarəti altında olmasın. Tək burada Kəlbəcər ərazisində çox yerlər var ki, hamısı ermənilərin müşahidəsi altındadır. Hərbi sursat daşınan yollarımız, hər şey ermənilərin müşahidəsindədir. Yəni, Aran bölgəsində iki avtomobilin şəkilini çəkən adam əgər cinayət daşıyırsa Azərbaycanda, görün onda bu nə qədər böyük bir təhlükə daşıyır ermənilərin bizim bu yolları müşahidə eləməz. Hərbiçilərimizin əgər həyatı dəyəri varsa, Azərbaycan rəhbərliyinə yanında mütləq bu postlar, bu müşahidə yerləri hamısı ermənilərin bu nöqtələrdən qovulması vacibdir. Baxın, bu hissədə hətta postlarımız üzbəüzdür. Aralarında sadəcə 50 metr, 40 metr məsafə var. Bu çox təhlükəlidir. Əskərlərimizi, hərbiçilərimizi təhlükəyə atan bir problemdir. Bunu mütləq aradan qaldırmaq lazımdır. Məqlub olan erməni ordusunu ən azından 1 kilometr, 2 kilometr bizim mövqeylərdən uzaqlaşdırılmaq lazımdır. Necə ki, bütün erməni mövqeylərindən bizim postlar başqa yerlərdə ən azından 1-2 kilometr aralıda yerləşir. Bu iradımı sözü keçən insanlar xahiş edirəm, rəhbərliyə çatdırılsın. Bu məsələni həll eləməsi çox vacibdir. Sağ olun, salamat qalın.